Elcan Eldəniz oğlu Muradov 3 iyul 2001-ci ildə Gəncə şəhərində doğulub. 2007-ci ildə Gəncə şəhərində 19 nömrəli tam orta məktəbin 1-ci sinifinə daxil olub. 2017-ci ildə həmin məktəbin 9-cu sinifini bitirib. 2019-cu ildə səfərbərlik və hərbi xidmətə çağırış üzrə dövlət xidmətinin Gəncə şəhər Kəpəz rayon şöbəsindən həqiqi hərbi xidmətə çağırılıb. Müdafiə Nazirliyinin insali hərbi hissəsində xidmətə başlayıb. 2020-ci il noyabr ayının 1-də şəhidlik zirvəsinə ucalıb. Subay idi. Ömrü qısa, amma şərəfli məqamlarla zəngin olub Elcan Muradovun həyatı. 19 yaşlı Fatihimiz Füzuli rayonunda yerləşən İnsaylı hərbi hissədə 11 ay idi ki, xidmət edirdi. Sentyabr ayının 27-sində işğalda olan torpaqları azadlığa qovuşdurmaq uğrunda döyüşə atılıb. Füzuli və Xocavənd rayonları uğrunda gedən döyüşlərdə iştirak edib. Yaxın idim, mən orada işləyirdim, Beyləqanda. Tez-tez danışırdım, yanına da gedib gəlirdim. Onun axırıncı dəfə oktyabrın 9-u dedi ki, bizi çağırıblar. Dedi ota, tu haqqını halal elə, biz getdik qabağa. Özüm məktəbə girmək istəyirdi. Elə oldu ki, məktəbdən qutaran vaxtı yəni imkan olmadı da. Dedi ki, 2019-da da hərbiyə çağırış zamanı idi. Keçdi bir öz ancaq kompüter kursunu, nə bilim, özü işləməyi sevirdi. Yəni, istəmirdi ki, kimdənsə də boş dursun, kas dostlarınsa geri qalsın. Hətta dostları çox bundan razılıq edirdi. Baş atıcı olubdu. Orada bir dostu var, o ilə bu telefon əlaqəsində saxlamışdı ki, Muradov Elcan baş atıcıdır. Məsələ, biz özümüz də demiş ki, yəni əsgər ibarəsində də demiş ki, saxla, getmə, belə. Özü demiş ki, yəni, nəsə demiş ki, nə oldu olsun da, yəni, niqodun da yazsalar, özüm gedəcəm. Yəni, belə bir sıxmasın, nə qədər dedi ki, bir arxada qal, dedi ki, yaxşıdır yerimdə, qabaq tərəfdə olubdur o. Yəni, nə qədər istədiyi arxaya da salsıq, atasının azadını da özümüz söhbətlədik. Dedi, yəni, qabaqda istəyirəm oğlum. Yəni, özü vətənlə bağlı bir insan idi, belə deyim. Ağır döyüşlərdə misilsiz qəhrəmanlıq göstərib. Xeyli düşmən hərbiçisini və hədəflərini məhv edib. 2 dənə qardaşı var, inşallah. Qisasını yerdə qoymazlar. Onlar da fəxr eləsin ki, onların elə yiğit qardaşları var. Qohumları Elcanın düşmənə layiqli cavab verərək şəhidlik zirvəsinə ucalması ilə fəxr edir. Fəxr edirdiyində lap fəxr edirik. Uşaqlıqdan həmişə bir yerdə böyümüşük. İndi yəni adı uca zirvədədir. Niyə fəxr edirik? Fəxr edirik. Fəxrimizdir də. Çox İlçan hələ mən inanmıram, şəhid olub. Yəni, xala kimi gözlüyürə bir yolunu. İlçan çox istəyirdi məni. Yəni, çox hara buyursam gəlirdi, xala nə işim var, köv eləyim. Yəni, hər yer özü yolu uşaq idi. Heç vaxtı heç kim incitməzdi. Bir səqədə yanına da gedəndə, əsgər gedəndə də, burada şənliyi eləyəndə də, əsgər mahnısı salanda ağlayırdım. Deyirdi, axalara gedirəm, əsgər gedirəm. İl yarım nədir, suluş beylif gəlmiş. Elcanın itkisini ağrı acı ilə yad edən dostu da ağır döyüşlərdə onun nümayiş etdirdiyi cəsarətindən qəhrəmanlıqla danışır. Yəni, dostluğa da həmişə nə mehriban olubdur, yəni, nə təbiyyəm olur. Yəni, onun haqqında danışma, biz sözlərini ifadə eləmək olmurdu, yəni, belə deyim. Elcan ad günün daxilində səhər danışdıq, deyir, yaxşıyam, belə. Biz də karantinə görə yanına gedə bilmədik, belə. İşte, müharibə oldu, sonra bizi çağırdılar, bir özümüzə getdik səbəbərliklə. Müharibə dövründə xəbər gəldi ki, şəhid olub. Bir, əslində inanmadıq. Yəni, dedi, Elcan olmaz da, yəni, mümkünsüz deyil, Elcanı şəhid olmaq. Yəni, şəhid olmaq deyəndə onun yeri o, bir dəqiqə sağdır. Yəni, həmişə qəlbimizdədir. Ailənin hər bir üzvü indi onun haqqında ağız dolusu danışır. Hər kəsin yaddaşında Elcan şən və mehriban bir insan kimi qalıb. Eyni yaşlıydıq. Zarafat edirdi, zarafatçıl uşaq idi. Yəni, çox istəyirdik. Səhv hərəkətim olanda bir də görürsün, nəsə eləyirdim, başa salardı ki, nəyin səhv olduğunu, nəyin düz olduğunu başa salardı həmişə.
Həmişə bizə arx olub, dayaq olub. Qardaşım hələ bizdə olanda həmişə yanımda olub. Həmişə yaxın olub. Yaxın olmuş o, yəni hər zaman. Yəni ta ki uşaqlıqdan, ta ki bu müharibəyə kimi. Yəni hər şey yaxın olub da. Qəhrəmanımızla ailəsinin son telefon danışığı oktyabrın 9-unda olub. Hər telefon danışığında da Elcan doğmalarına arxa cəbhədə olduğunu deyirdi. Demirdi da, arxa qabağa getdiyini demirdi. Deyirdi, bizi arxada saxlayırlar, bizi qabağa aparmırlar. Biz əskərik, bizi qabağa aparmırlar. Demirdi, yəni gizlətdi bizi. Bütün qohumların ad günlərin yadında pastayını yadında saxlayardı. Ayın üçü günüsü məzək vurdu, şəhid olmamışdan qabaq üçü günüsü. Ayın 4-ü atasının ad günüydü, dedi ki, yəni atamın ad gününə təbrik edə bilməsən, mən əvvəzdən təbrik edəyərsən, haqqınızı da halal edəyərsiniz. Yəni bu yolun ola bilər də, yəni gedişi var, dönüşü yoxdur. Nə varsa haqqınızı halal edəyərsiniz. Sonuncu dəfə şəhid olmamışdan qabaq, bir ay falan belə qabaq danışmışdıq. Nə işin, hal-əhvalını soruşdum, dedim, orada darıq beləmişsən ki, dedi, yox, burada nə var ki, hərbi hissədə gəlmişəm bura xidmət eləməyə, vətən qorumağa. Burada nə var ki, dedim, hamı gedir də hərbi hissəyə, nəyə darıxacam. Elcan döyüşlərdə qəhrəmancasına vuruşaraq noyabrın 1-də şəhidlik zirvəsinə ucalıb. Dəfn olunandan sonra gördüm, elə hündür rəşifdir. Hündür deyirəm ki, bu nə mi hündürə uzanmışsan? Deyirlər, belə də həmişə baləcə qalacağım, gözündə yenə mi baləcəyim? Dedim, hə, də sən mənim üçün həmişə uşaqsan. Dedi, yox, uzağım hündürləşmişəm, elə mən bir belə baləcə qalmayışım gözündə. Mən də uzağılmışam, hündürəm. Şəhidin nəişi bir neçə müddət neytral zonada qaldıqdan sonra götürülüb. Elcan Muradov 9 noyabrda Gəncədə Şəhidlər Xiyabanında dəfn edilib. Oktyabrın olar ki 20-25-i bir komandir nəzək çatdı. Ona telefon açanda istərsəmə sevindik ki, hə də bunlar yanı salmaq ki, zəh çatır. Komandirin qardaşı açdı, hətta dedi ki, qardaşım şəhid olubdur. Biz həmişə əlaqə saxladığımız komandirin qardaşı dedi ki, qardaşım şəhid olubdur. Elə bil, ondan yaralanan bir uşaq xəstəxanada elə bil, valideyn yanına gedəndə deyib ki, Muradov şəhid olub, görün götürə biliblərmi? Onda biz elə bir vayinkomata getdim, vayinkomat dedi ki, elə bir xəbər olsa bizə məlumat verərlər, yəni bizdə elə şey yoxdur. Dedim, bəs necə də bu uşaqla danışa bilmirəm, heç olmasa bir çəkərmə danışdırın. Dedilər ki, yəni imkan yoxdur, hamı qabaqdadır, telefonlarla danışmaq olmur, bağlıdır. Biz Füzuliyə getdik, xəstəxanalarına gəzdik, çastına getdik, heç ərdə tapmadıq. Onunla bir yerdə yaralanan əsker yoldaşı var idi. Onun xəbər gəlmişdi, olduqları yerə xəbər gəlmişdi ki, yəni şəhid oldu, yəni inanmadıq. Elə mən də atası burada yox idi, yəni atası Beyləqandaydı, o heç biz ona bildirmək istəmədik. Yəni müharibə şəraiti idi, müharibə gedirdi, biz bildirmək istəmədik, özü də müharibə zonasında işləyirdi atası. Ayın 29-cu günüsü zəng vurdular, dedilər ki, bəs şəhid oldu. Yenə də atası da getdi, inanmadı da getdi, orada nəşin göstərdilər, o inanmadı, yenə DNA analizi ilə bir həftə, 10 gün sonra analizin cavabı çıxdı ki, həmin sizin göstərdiyimiz nə? Gəldim bura evə, təzdən getdim, hospitalları axtardım, xəstəxanaları axtardım, həmin günü qayıtdım, gəldim, tapamadım, Beyləqana getdim, imişliyə, tapamadım. Sonra vayankomat zəng elədi ki, Beyləqanda xəstəxanadadır. Təzdən bizdə vayankomatın nümayəndəsinə getdik, vayankomat. Girdim, baxdım, tanınmaz vəziyyətdə idi. Mən də götürmədim, dedim, tanımıram, bizim uşaq deyil. Təzdən DNA analizi götürdülər. Ayın 8 idi, zəng elədilər ki, analiz düz çıxıb. Noyam. Mən 8-də gətdilər, 9-da gətdilər evə. Şəhid Elcan Muradov vətən müharibəsində göstərdiyi qəhrəmanlığa görə, vətən uğrunda Füzulinin azad olunmasına görə medalları ilə təltif olunub. Bir şəhid anası olaraq
Vallahi gurur duyuram vətən uğrunda, torpaqlarımız uğrunda canlı qanlı qoydu. Nə deyə bilərəm? Şəhid Elcan Muradov tarixdə və ürəklərdə əbədi yaşamaq haqqı qazandı. Məqamın ucadı şəhidim.